Pinduoduo yoxsa Temu? Hansı daha ucuzdur? Hər kəsə salam dostlar, Fikirli kanalına xoş gəlmisiniz. Bugün sizlərin qarşısında Pinduoduo və Temu müqayisəsi edəcək və hansında daha ucuz məhsullar var. Eyni məhsulu müqayisə edəcək və hansı saytda daha ucuzdur. Pinduoduo haqqında da videolarımız var. İzləməyənlər varsa videonun açıqlama bölməsinə əlavə etmişik. Çox uzatmadan keçək telefonumuza Temu və Pinduoduo qiymət müqayisəsi eləyək. Dostlar, deməli keçdik telefonumuza. Temuda baxdıq, məhsullarımızı axtarırıq. Mən ilk öncə Temudan başlayacağam. Son vaxtlarda açıqcası Temuda qiymət artımları olur, ya kuponlar da az gəlir. Və mən Pinduoduo'dan qiymət müqayisəsi etmək qərarına gəldim. Baxaq görüm hansı daha sərfəlidir. Təbii ki, Temunun və Pinduoduo'nun özlərinə aid mənfi və müsbət xüsusiyyətləri var. Hansı ki, kargo ödənişləri kimi. Son vaxtlar bu dəbdə olan bu masaj aləti var. Bunun qiymət müqayisəsini eləmək istəyirəm sizlər üçün. Bu masaj aləti adətən Temuda fərqli qiymətlərə satılır. Buradan Temuda masaj aləti yazdıqda birbaşa bu alət çıxır. Deməli baxın, burada fərq satılır. Qeyd edim ki, məndə bu endirim kuponları olduğu üçün qiymət fərq eləyə bilər. Məsəl üçün bu məhsul 26 manata satılır. Amma burada yazır ki, promosiyona və kredi uyğulanmadan qabaq 38 manatdır. Yəni məhsulun həqiqi qiyməti 38 manatdır, amma mənə endirimdən 26 manata verir. Yəni bunu da nəzərə alarıq. Yəni biz 26 manatdan nəzərə alaq. Məsəl üçün bu məhsul 26 manatdır, burada isə 21 manata satılır. İndi bilmirəm, hər ikisinin özünə görə xüsusiyyətləri var və bəlkə də baxın, məsəl üçün bu məhsulumuz 3.8 alıb, reytinqi olduqca aşağıdır. Bu məhsulumuz isə 4.7 alıb. Çox güman ki, bunların fərqi var. 29 manat, 26 manat, 27 manat bu şəkildə listələnir. Dostlar, indi isə Pinduoduo'ya keçid eləyək, yəni proqramımıza bu məhsulumuzu müqayisə eləyək. Baxaq görün məhsulumuzun qiyməti neçədir. Qısaca belə eləyək dostlar. Baxın, bu məhsulu sizə axtarış üçün daha asan bir variantını göstərim. Tutaq ki, bu məhsulun ekrana gəldiniz, ekranı screen edirsiniz. Yəni ki, ekran şəklini screen alırsınız. Ola bilər ki, siz adla yazdıqda bu məhsulu Pinduoduo saytına tapa bilməzsiniz. Onun üçün sizə mən rahat bir variantını göstərim. Daha sonra daxil oluram Pinduoduo saytımıza. Qeyd edim ki, mən proqramda istifadə edirəm. Dostlar, proqramda yükləmək üçün açıqlamalara əlavə etmişəm. Videodan qeydiyyat videosunu izləyə bilərsiniz. Yəni ki, Apple Store-da bu proqram mövcuddur. Sadəcə Android telefonlarda App Store-da, yəni ki, Google Play Store-da yoxdur. Onun üçün də siz internetdən yükləməlisiniz həmin bu Pinduoduo proqramını. Düzdür, mən əvvəllər bunu axtarmışam, amma sizə mən yenidən axtarış göndərirəm. Burada POX, yəni ki, axtarış bölməsi. Qeyd edim ki, sayt Çin dilindədir, amma axtarış bölməsinə ingilis dilində də yazsaz məhsullar çıxır, onu da deyim. Yəni mən burada ingilis dilində bəzi məhsullar axtarmışam. Burada fotoaparat simgəsi var. Buna bir kərə klik edirsiniz. Klik etdikdən sonra birbaşa məhsulun şəklində çəkib axtarış eləyə bilərsiniz. Yəni bunun bu funksiyası çox xoşuma gəlir. Bir də ki, telefonunuza ekranın screen aldığınız məhsulu birbaşa bu şəkildə əlavə eləyib həm məhsulu axtarış edib tapdıra bilərsiniz dostlar. Baxın, gördüyünüz kimi mən masaj aləti yazdım və bir çox belə bir masaj alətləri çıxdı. Qeyd edim ki, burada qiymətlər yuanlandı. Birazdan konversasiya eləyəcək, yəni ki, qiymətlərini. Təzə sayt olduğu üçün indi ilərləyən vaxtlarda dil gələr və yaxud Azərbaycan manatı kimi məzəninə gələr, bilmirəm. Onun üçün də hələ ki vəziyyət bu şəkildədir. Deməli, ən ucuz məhsulumuz burada ilk öncə 37.9 yuan göstərilib. 39.9-a da verən var. Burada 41.2-yə də verən var. İndi fərqli qiymətləri var. Mən ən ucuzunu müqayisə edəcəm. Yəni ki, Temuda da ən ucuzuna baxdıq. 37.9 yuan, daxil oluruq google.com saytımıza və məhsulumuzun qiyməti nə qədərdir? Buradan baxaq dostlar. Deməli, məhsulumuzun qiyməti 37.9 yuan listələnib. 37.9. Yəni bu məhsulumuz Pinduoduo'da 9 manat 50 qəpikdir. Aradakı qiymət xeyli fərqi var dostlar. Yəni mən sizə deyim. Təbii ki, burada indi sual yaranacaq. 9 manat 50 qəpikdir, amma niyə Temudan və bu alaq ki, yəni ki, Pinduoduo saytından niyə sifariş vermirik? Dostlar, Pinduoduo saytını bildiyiniz kimi mən burada çox videolar görmüşəm. Açıqcası bəzi kanallarda bunu qeyd etməyiblər.
Məhz burada çatdırılma ödəniş edirsiniz. Çəkiyə görə çatdırılma edirsiniz. Onu da birazdan indi hamısını sizlərə izah eləyəcəm. Çatdırılma üçün ödəniş nədir? Başqa bir məhsul axtaraq. Kosmetika məhsulu seçmək istəyirəm. Deməli dostlar, baxın bu məhsula baxmaq istəyirəm. Burada Temuda deməli köhnə qiyməti 13.56 manat, yəni ki, buna deyək yuvarlaq bir rəqəmdən 13 manat. Mənə endirimdən isə 8 manat 25 qəpik verir. Qeyd edim ki, yəni ki, məndə kupon var. Yəni kupon olmasa məhsulun qiyməti 13 manatdır. Yenidən daxil oluram, ekranı skrinləyirəm. Adla da axtara bilərsiniz, amma ən qaranti yönü budur. Qaranti yolu budur. Tam təmiz şəkildə eyni məhsulu çıxarır. Yenidən daxil oluram Pinduoduo saytına. Proqramımızı açırıq və yenidən fotoaparat şəklinin üzərinə bir kere klik edirəm və telefonuma skrin aldığım şəkli yükləyirəm axtarış bölməsinə. Baxın, axtarış bölməsinə yüklədikdə tez bir şəkildə həmin məhsulu bizə listələyir. Dostlar, məhsulumuz belə çıxdı. Bunun markasına fikir verin. Ola bilər ki, tamamilə başqa məhsul çıxsın, amma yəni eyni cinsli məhsuldur. Baxın, gördüyünüz kimi. Bu məhsulumuz Pinduoduo'da isə 11.8 yuan qeyd olunub. Daxil oluruq konversasiyaya. Yəni məhsulumuz 2 manat 96 qəpik, yəni 3 manat olaraq qeyd olunub. Baxın, gördüyünüz aradakı qiymət fərqini sizlərə göstərirəm. Fərqli bir məhsul axtarmaq istəyirsiniz. Çox uzun çəkmək istəmirəm videonu. Yəni istədiyiniz məhsulu buradan siz müqayisə edə bilərsiniz. Yəni burada nəticə olaraq Pinduoduo saytı Temudan daha ucuzdur. Hardakı qiymətlər yarı-yarıya fərq eləyir. Amma burada bir məsələ var dostlar. Mən də bunu sizə qeyd edeyim. Qeyd etdiyiniz kimi bildiyiniz kimi Pinduoduo'da çatdırdığınız məhsula görə bizim yerli kargolara çəkiyə görə ödəniş edirsiniz. Hansı ki, buradan aldığınız məhsul çəkisi artıq olduqda bu 2 qat sizə qiymətə gələ bilər. Yəni burada məsələ nədir? Tutaq ki, siz bu məhsulu 10 manata alırsınız, Temuda isə 20 manatdır. Amma bu məhsulun çəkisi burada 2 kiloqram gəlir. İndi misal üçün deyirəm mən dostlar, yəni ki, siz kargo ödənişi bu halda yəni 10 manat, 15 manat əlavə kargo ödənişi eləyə bilərsiniz. Burada məhsul olarkən buna fikir vermək lazımdır. O zaman onda Pinduoduo'dan aldığınız məhsul Temudan daha başa gələ bilər. Yəni bəzi videolarda bunu qeyd etməyiblər. Düzdür, Pinduoduo Temuya görə 2 qat qiymət fərq eləyir. Yəni məhsullar daha ucuzdur. Amma kargo şirkətlərinə ödəniş edirsiniz. Buna mən sizə misal olaraq bir dənə sizə kargodan, X-Kargodan misal çəkim. X-Kargoda burada gördüyünüz kimi tarifələr var. Hansı ki, Çin ölkəsini keçirəm, yəni Çini seçirəm. Baxın, gördüyünüz kimi 0 kiloqramdan 0.1, yəni ki 100 qrama qədər olan çəkiyə 6 manat 78 qəpik. Təbii ki, bu kargo reklamı deyil. Fərqli-fərqli kargolarda bu qiymət fərq eləyə bilər. Yəni ki, daha ucuz və daha baha ola bilər. Misal üçün burada gördüyünüz kimi 0.7 kiloqramdan 1 kiloqrama qədər 16.98 təşkil edir. Yəni aldığınız məhsulun qiyməti 10 manatsa, tutaq ki 1 kiloqramdsa, burada sizlərə bir dənə hesab eləyək. Tutaq ki 10 manata məhsul almışsınız, Temuda bu məhsul 25 manatdır. İndi mən misal üçün deyirəm. Bu məhsul 1 kiloqram çəkisi var. O zaman üzərinə gələcək 17 manat, 16 manat 98 qəpikdir. Mən üzərinə gəlirəm 17 manat, yəni bu məhsul sizə nəticə olaraq 27 manata başa gələ bilər. Onun üçün də Pinduoduo'da məhsul alanda məhsulların kargo ödənişlərini nəzərə alın. Yəni çox qiymət fərq eləyə bilər. Atıram ki, siz buradan xırda bir məhsul alırsınız. Misal üçün bunun çəkisi atıram dostlar 100 qramdır, üzərinə 5 manat kargo pulu gələcək. Temuda bu məhsul 25 manatdır, Pinduoduo'da isə bu məhsul 10 manatdır. O zaman oradan siz almalı dəyər, yəni ki, məhsul nəticə olaraq sizə 15 manata gəlib çıxır. Yəni kargo ödənişlərində nəzərə almaq lazımdır. Temuda isə bu kargo ödənişləri yoxdur, birbaşa gəlir, amma qiymət fərqi var. Yəni birbaşa sifariş vurursunuz, həm Azərbaycan dili var, həm də ki rahatlıq cəhətdən daha rahatdır. Qeyd edim ki, əgər Pinduoduo saytından necə qeydiyyatdan keçmək olar və buradan məhsul sifariş vermək olar, bunlar haqqında məlumatınız yoxdursa, kanalda açıqlama bölməsinə əlavə etmişəm dostlar, oradan izləyə bilərsiniz. Yəni necə bu kargo şirkətinə əlavə etmək olar, adresini, hamısını bir-bir izah eləmişik. Həmçinin buradan mən məhsulda sifariş vermişəm. Gələcək növbəti videolarımızda da
Pinduoduo'dan məhsul necə çatdı və bu sifarişimiz necə oldu, neçə günə çatdı, hamısını bir-bir sizlərə göstərəcəm. Qiymət müqayisəsi. Belədir dostlar, növbəti videoda hansı alış-veriş saytını müqayisə etməyimizi istəyirsinizsə, kommentlər bölməsinə yazın. Təqdim etdi Fikirli kanalı.